Salam, hoş gördük sizleri Arandan Kəpəzə verilişinin studiyasında. Əziz tamaşaçılar, bugünkü verilişimiz ailə məişət zorakılığına son mövzusuna həsr edilibdir. Qadın və uşaqlara qarşı şiddətə son nəzərdə tutulur. Bu verilişimizdə müzakirə ediləcəkdir. Xatırladım ki, verilişimiz Azərbaycan Respublikası yanında qeyri-hökumət təşkilatlarına dövlət dəstəyi şurasının maliyyə yardımı ilə yoxsulluğun azaldılması, əlillərə və kimsəsizlərə kömək ictimai birliyinin milli mənəvi dəyərlərimizə istinadən sağlam ailə münasibətlərinin təbliği layihəsi çərçivəsində həyata keçirilir. Layihə üzrə bizim bir neçə verilişlərimiz də sizin diqqətinizə çatdırılıbdır. Bu verilişlərdə də ailə məişət məsələlərinə, o cümlədən ailə problemlərinin həlli, Azərbaycanda milli mənəvi dəyərlərimizə istinadən sağlam ailə modelinin formalaşdırılması ilə bağlı bir sıra verilişlərimiz həyata keçirilmişdir. Bu verilişimizdə biz mövzumuzu müzakirə etmək üçün verilişimizə ekspertlər dəvət etmişik. Ekspertlərimizi sizin diqqətinizə çatdırıram. Ekspertimiz Sevdə xanım Bəkirova, Azərbaycan Respublikası Vəkillər Kollegiyasının üzvü, Yevlax Şəhər Vəkillər Bürosunun üzvüdür. Hoş gəlmişsiniz Sevdə xanım. Digər ekspertimiz Əntiqə xanım Muradovadır. Əntiqə xanım yoxsulluğun azaldılması, əlillərə və kimsəsizlərə kömək ictimai birliyinin sədri və eyni zamanda bu layihənin rəhbəridir. Hoş gəlmişsiniz, Əntiqə xanım. Məişət zorakılığı yaxın qohumluq münasibətlərindən bircə və ya əvvəllər bircə yaşamaqlarından sui istifadə etməklə qanunun şamil edildiyi şəxslərin birinin digərinə fiziki və ya mənəvi zərər vurmasını nəzərdə tutur. Ümumilikdə məişət zorakılığı yeni məfhum deyil, yəni geniş bir məfhum olaraq tarix boyu cəmiyyəti düşündürən, cəmiyyəti narahat edən problemlərdən biri olmuşdur. Azərbaycan Respublikasında məişət zorakılığının qarşısının alınması ilə bağlı kifayət qədər qanunvericilik aktları qəbul olunubdur. Və əsasən, yəni son mükəmməl qanunvericilik aktlarının biri də məişət zorakılığının qarşısının alınması haqqında Azərbaycan Respublikasının qanunudur ki, bu qanun da 2010-cu ildə 22 iyun 2010-cu ildə qəbul olunubdur. Qanun əsasən məişət zorakılığının aradan qaldırılması və məişət zorakılığına məruz qalan tərəflərin reabilitasiyası və ümumilikdə məişət zorakılığının qarşısının alınması ilə bağlı preventiv qabaqlayıcı tədbirlərin həyata keçirilməsini nəzərdə tutur. Məişət zorakılığı ailə və məişət zəminində baş verən və o cümlədən psixoloji, hüquqi və digər aspektləri əhatə edən bir prosesdir və məişət zorakılığının qarşısının alınması ilə bağlı qanunvericilikdə prinsiplər var. Konkret prinsiplər və bu prinsipləri diqqətinizə çatdıraq. Birinci prinsip hər kəsin qanunla müəyyən olunmuş insan hüquq və azadlıqlarının təmin edilməsi. Bu insan hüquq və azadlıqlarının təmin edilməsi başda Azərbaycan Respublikasının konstitusiyasında da təsbit olunubdur və o cümlədən adı çəkilən məişət zorakılığının qarşısının alınması haqqında Azərbaycan Respublikası qanununda da təsbit olunur. Digər prinsip qadınlara qarşı ayrı seçkiliyin qadağan olunması, daha sonra qanunvericiliklə müəyyən edilmiş hallar istisna olmaqla hər kəsin şəxsi və ailə həyatına müdaxilənin yol verilməzliyidir. Bununla bağlı kifayət qədər həm təcrübədə presidentlər mövcuddur və ailə məişət zorakılığının qarşısının alınması ilə bağlı istəyərdim ekspertimiz Sevdə xanım məlumat versin. Sevdə xanım, qanunvericiliklə bağlı, yəni xüsusilə
Azərbaycan qanunvericiliyində ailə məişət zorakılığının qarşısının alınması üçün hansı son dövrdə hansı tədbirlər görülür, hansı problemlər mövcuddur? Bununla bağlı qısa şəkildə tamaşaçılarımıza məlumat verərdiniz. Danılmaz bir haldır ki, ölkəmizdə məişət zorakılığı halı kifayət qədərdir. Bu, adətən gənc ailələrdə özünü xüsusilə biruzə verilir. Əfsuslar olsun ki, məişət zorakılığı hallarının qarşısını almaq əvəzinə, bu halların aradan qaldırılması üçün işlər görülmək əvəzinə, insanlar öz münasibətlərinə dönə-dönə müraciət etmək əvəzinə boşanma hallarına üstünlük verirlər. Yəni, məişət zorakılığı halları aradan qaldırılmır, sadəcə olaraq tərəflər o boşanmayla məsələyə son qoymaq istəyirlər. Mən hesab edirəm ki, buna bir həyəcan təbili çalmaq lazımdır. Xatırımda da 1988-ci illərdə ölkəmizdə meşələrdə gedən, yəni qırğınlarla bağlı dövlətimiz həyəcan təbili, hamını həyəcan təbili çalmağa çağırırdı. Hazırda isə ölkəmizdə sürətli sayda, çoxlu sayda ailələr dağılır. Demək olar ki, bəzilərinin ili tamam olmur ailələr dağılmağında. Səbəblərini soruşanda məişət zorakılığı, döyülmə, təhqir edilmə, qısqançılıq, yəni sırf məişət zorakılığı ilə bağlı hallarda ailənin dağılmaları göstərilir. Dövlətimizdə, yəni qeyd edildiyi kimi 2010-cu ildə məişət zorakılığının qarşısının alınması ilə bağlı Respublikamızda qanun qəbul edilmişdir. 2006-cı ildə gender bərabərliyin təminatları haqqında Azərbaycan Respublikasının qanunu qəbul edilmişdir. Bunlar hamısı yaxşı, bizim uğurumuzdur. Dövlətimizin yəni sırf məişət zorakılığının qarşısının alınması ilə bağlı atdığı addımlardan biridir. Yəni biz bunu alqışlayırıq. Lakin mən hesab edirəm ki, şurada dəyişiklik etmək lazımdır. Yüzlərlə qanun qəbul edilsin, yüzlərlə konvensiyalara qoşulaq. Ancaq şurularda dəyişiklik edilmədən, yəni bunların bizə heç bir xeyri yoxdur. Yəni mən hesab edirəm ki, qadınların sosial rifahının qaldırılması, ümumiyyətlə məişət zorakılığının qarşısının alınması üçün stereotiplərlə mübarizə aparmaq üçün aparılarsa məişət zorakılığının qarşısı da alınar. Məişət zorakılığının qarşısının alınması üçün, yəni beynəlxalq konvensiyalara qoşulmaq da lazımdır, qoşulmaq da zəruridir, zamanın nəbzidir. Lakin Türkiyə təcrübəsinə istinad edək. Məişət zorakılığının qarşısını almaqla, qanunları qəbul etməklə, konvensiyalara qoşulmaqla problemi həll etmək mümkündürmü? Əsla. Yəni, Türkiyədə də baxmayaraq ki, İstanbul konvensiyasına qoşulmuşdur, orada da kifayət qədər belə bir problemlər vardır. Mən yəni hesab edirəm, hamını həyəcan təbirinə çağırıram. Hesab edirəm ki, məişət zorakılığına qarşı təkcə qanunlarda deyil, şuurlarda da dönüş yaratmaq lazımdır. İnzibati metodlardan təbliğat metodlarından daha çox istifadə olunmalı. Təbliğat metodlarından. Yəni, hesab edirəm ki, ölkəmizdə kifayət qədər yaxşı yönümdə, yəni müsbət alqışlanan halda qanunlarımız vardır. İnzibati prosessual məcəllədə də vardır, məişət zorakılığına qarşı mübarizə hallarında, cinayət məcəlləsində də vardır. Lakin qadın müraciət edir polis şöbəsinə. İnzibati məcəllə ilə kişi cəzalandırılır və yaxud cinayət məcəlləsi ilə sonda gəlirlər məhkəməyə. Adətən işin icraatına xitam verilir. Ya barışırlar, işin icraatına xitam verilir və yaxud heç barışmasalar da belə ərizəsini qadın geri götürür, deyir, mənlə işi olmasın, mən şikayətimi geri götürürəm, bununla da işin icraatına xitam verilir. Yəni, bu çözüm deyil, bu işin həlli demək deyil. Yəni, arzu eləyək ki, məişət zorakılığı ilə bağlı polis şöbələrinə, məhkəmələrə müraciətlər az olsun. Yəni, ailənin içində, ailə daxilində bu problemlər həll olunsun. Yəni, düzdür, qanun norması olması da lazımdır, labüddür, zamanın nəbzidir. Çünki o olmasa, indiki zəmanədə yəni, daha çox addımlar atılar. Yəni, danılmazdır ki, yəni, ölüm hallarına da, məişət zorakılığı hətta ölüm hallarına da gəlib çıxarda bilir. Qadınların əksəriyyəti intihar edir, yəni, qızlarımızın, qadınlarımızın intihar etmə halları da var. Ağır yəni, cinayətlə məsuliyyətə cəlb edilmə halları da var. Yəni, bu danılmazdır. Yəni, biz deyək ki, yoxdur, yox. Təcrübədə də var, yaşadığımız bölgədə də var, Respublikamızda da. Yəni, izləyirik ki, Respublikamızda da belə bir işlər gedir. Təşəkkür edirik. Bir məsələ də var. Ailə daxil, ümumiyyətlə, məişət zorakılığı və bunu doğuran səbəblərə diqqət yetirmək lazımdır. Ümumilikdə hər hansı bir problemin nəticəsindən çox onun səbəbi ilə araşdırılma aparılmalıdır. Yəni, nəticə ilə mübarizə heç bir effekt vermir.
səbəbin nədən doğulduğu, bax, bunu araşdırmağa xüsusilə diqqət yetirilməlidir. Belə deyək, demək, əgər zorakılığın səbəblərinə diqqət yetirsək, əsasən ümumiləşdiriləndə, yəni təhlil və analiz aparılanda belə nəticəyə gəlinir ki, demək, bu əsasən ailə daxili münasibətlərdəki bərabərsizlikdən doğur çox vaxtı. Yəni, ailədə kişi və qadın, məsələn. Burada ailə daxili münasibətlərdə bərabərsizlik deyəndə, burada iqtisadi bərabərsizlik var, təhsil səviyyəsi var, xarakterin müxtəlifliyi var. Bunlar hamısı, yəni geniş aspektdə, elmi şəkildə araşdırıldıqda bunun nəticəsində, yəni bu hansı səbəbdən doğduğunu nəzərdə, demək, diqqətdə saxlamaq olar və buna qarşı da preventiv tədbirlər görülə bilər. Xarici psixoloji amillər təsir eləyir. Bir də fərdi xarakterlər. Mən istəyərdim, bu çox maraqlıdır, bu mövzuya öz fikirlərimizi bildirək, bu tamaşaçılar üçün də çox maraqlı olar. Yəni, zorakılığın meydana gəlməsi xarici faktorlarla əlaqəli olur. Bayaq dediyim kimi, burada maliyyə faktoru da rol oynaya bilər. Yəni, tərəflər arası, tərəflərin maddi imkan məsələləri, ər və arvadın məsələ bundan gedir. Burada bu bərabərsizlik sonda münaqişəyə gətirib çıxara bilər. Bir də psixoloji faktorlar. Psixologiyada var da, insanlar, müxtəlif xarakterli insanlar var, çılğın insanlar var. Bunlar hətta, yəni o qrupa bölürlər, melanxonik, flagmatik, sangvinik. Bu xarakterlərin özü, məsələn, insan var ki, sakitdir. Xarakterci sakit insandır. Yəni, onun partnyoru, belə deyək, ər sakitdir, arvad çılğındır. Və yaxud da arvad sakitdir, ər çılğındır. Bu məsələlər bəzən olur ki, həmin ziddiyyətlərin və sonda zorakılığın meydana gəlməsinə gətirib çıxardır. Bunu necə hesab edirsiniz? Bilirsiniz, qadına, uşağa əmlak kimi, zorakılığa isə norma kimi baxanda vəziyyət bu yerə gəlir çıxardır. Yəni, bir mənalı qəbul edilməlidir ki, qadın, uşaq əşya deyil, zorakılıq da norma deyil. Yəni, bizim bəzilərin, bəzi gənc ailələrin şüuru hələ yəni 50-ci illərdə qalıb, 40-cı illərdə qalıb. Milli mentalitet məsələsi də var da buradakı. Yəni, qadın da uşaqdır, yerində oturmalıdır. Amma yəni, o gender bərabərliyi, qadın-kişi bərabərliyi mən hesab edirəm ki, bizim ölkəmizdə yəni, tam öz təsbidini tapıb. Yəni, kifayət qədər yəni, normadan əlavədə yəni, qadın-kişi bərabərliyi bəzi ölkələrlə müqayisədə. Yəni, bizdə var. Yəni, mən hesab eləmirəm ki, kişi üstündür, qadın əskikdir. Yəni, mən təcrübəmdə rast gəlməmişəm. Yəni, indiki qadınlarda mən rast gəlməmişəm ki, yəni, indiki ailələri deyirəm. Yəni, gənc artıq oturuşmuş ailələri demirəm mən. Yəni, bu gənc ailələrdə mən yəni, təcrübəmdə rast gəlməmişəm ki, qadın-kişi bərabərsizliyinə rast gəlinsin. Qadın da öz hüquqlarını bilir, kişi də öz hüquqlarını bilir. Sadəcə olaraq bir-birlərinə hörmətlə yanaşmaq lazımdır. Bəzi kişilərdə məişət zorakılığına əl atırlar. Çünki, yəni, qeyd etdiyim kimi, qadına uşağa əşya kimi baxırlar. Qadındır, uşaqdır, yəni mənimdir. Amma o, yəni, o müstəqil adamlardır. Bəs belə bir məsələ də var da, əşya kimi doğma ola bilərmi ki, bu arxaik, keçmişdə qalmış adət-ənələrdən gəlir, hə, Əntiqə xanım? Məsələn, tutaq ki, bəzi yerlərdə, hətta Azərbaycanda bugün də var, bəzi rayonlarda başlıq deyilən bir məsələ var da, qızı ərə verəndə qız tərəfi, ailəsi başlıq istəyir. Bu, ona səbəb deyilmi ki, məsələn, ona gətirib çıxartmaz ki, elə belə çıxır ki, bu evladını satır da pulla. Aydındır. Buyurun. Biraz elə də uzaq yox, yaxın məsafədir. 30 il. Müharibənin yaranma səbəbi. Müharibə artıq ölkəmizdə gedən müharibə, müharibənin yaranma Dağlıq səbəbi yox. Bəli, bəli, ölkəmizdə gedən məlum müharibənin. Artıq bu gəncliyimizin yer dəyişməsi, bu gəncliyimiz gəldi, köçürülmə olundu. Bütün ali təhsil müəssisələri, xəstəxanalar, səhiyyə müəssisələri, bütün yataqxanalar, ali təhsil müəssisələri hamısı dolduruldu bu köçürülmələrlə. Qaçqın və məcburi köçkünlərimiz.
artıq burada düşdüyü mühitdə qardaş ata 3-cü, 4-cü sinif qızlarını təhsildən yayındırmağa məcbur qaldılar. Və oğlanlar da bu tipdən yayındılar. Və burada artıq gəldi həmin müddətdə indiki o ailə dağılma səbəblərinin kökü ən çox oradan yaranır ki, bəli, zorakılıq savadsızlıqdan. Bəli, savadsızlıqdan, təhsildən yayındı və bu günləri onlar ailə başçısıdır. Və özlərinin nə cür ki savadsızlıq və təhsilsizlik bunu tətbiq edir evlada. Və müəyyən vasitələrlə öz düzgünlüyünü yeritmək istəyir ki, evlad bunu bu qayda ilə artıq biz bilirik ki, atanın sözü, ananın sözü bir qayda olaraq düzdür. Bu qaydanı tətbiq edir və qız çöldə ola bilməz, oğlan filan vaxtı filan işi görə bilməz, bunu tətbiq edir. Düz, baxırsan ki, düz variantdır, amma bunu səhv kimi, belə səhv variantdır, bunu düz kimi evlada tətbiq edir ki, bax, bu düzdür, evlad çıxılmaz vəziyyətdə artıq bu böyüyün dediyi ilə getməlidir. Və bu gün də onun yaranma, zorakılığın yaranma səbəblərində həmin müharibənin əziyyət çəkən, İnsanların, bax, evladlarının çəkdiyi fəsadlardır. Bugünə gəlib çıxır. Təşəkkür edirik. Auditoriyaya, hörmətli auditoriyadan fikirləri almaq istəyərdik. Bununla bağlı kim danışmaq istəyir? Yəni, məişət zorakılığına səbəb olan amillər xüsusilə ətraf mühit, yəni, konkret olaraq adət-ənənələrdənmi gəlir, yoxsa indiki dövrün yaşam tərzinin ortaya çıxartdığı amillərdir. Mikrofonu verin, zəhmət olmasa kim danışmaq istəyir? Hə, buyurun. Özünüzü təqdim edin, zəhmət olmasa. Bərdə rayon təhsil şöbəsinin metodisti Sədiqə Vəliyeva. Buyurun. Mənə elə gəlir ki, əgər biz sabahın hər tərəfli inkişaf etmiş şəxsiyyətini formalaşdıra bilmiriksə, sağlam ailədən danışmağına dəyməz. Çünki orta məktəbdən təhsil illərindən şagirdin hər tərəfli inkişaf etməsi vacibdir. Yəni, onun təlimi ilə bərabər tərbiyəsi də vacibdir. Bir də ailələrdə, ailə münasibətlərində, məsələn, bacı-qardaş münasibəti, valideyn-uşaq münasibəti, əgər düzgün qurulmursa, burada müəyyən çatışmamazlıqlar hökmən olmalıdır. Gələcəkdə öz evladını necə ailə sahibi etmək istəyən valideyn, istər oğlan olsun, istərsə də qız, hər tərəfli ona hər şeyi başa salmalıdır, izah eləməlidir. Düzdür, biz deyirik ki, indi kompüter əsridir, bizim informasiya bolluğudur. Amma biz əgər milli adətimizə, ənənəmizə sadiq qalmırıqsa, deməli, burada çatışmamazlıqlar mütləq olmalıdır. Bəzən deyirlər ki, valideyn öz evladına düzgün istiqamət göstərmir, yol göstərmir. Hansı valideyn istəyər ki, onun evladı səhv yola geçsin? Əgər biz ailədə böyüyün, kiçiyin yerini bilmirsə o həmin evladlar, deməli, buradan elə söz-söhbət başlayır. Elə ailələrə rast gəlinir ki, məsələn, ekspertimizin dediyi kimi, mən o fikirlə şərikəm, bu məişət zorakılığının qarşısını almaq, onun nəticələrinin aradan qaldırılmasından asandır. Artıq onun nəticəsinə biz heç nə eləyə bilmirik. Valideyn əsas şərtdir. Mənə elə gəlir ki, analar bu yolda daha fəal olmalıdır, evladlarına təlim-tərbiyə verməlidir, hər tərəfli onları başa salmalıdır. Ən çox anaların üzərinə düşür bu tərbiyə işləri. Həm oğlu üçün, həm qız üçün. Məktəblə bərabər, əgər valideyn öz evlatlarını düzgün istiqamətləndirsə, gələcəkdə də bu ailə zorakılığı olmaz. Məsələn, orada hər kəs kasıblığa da dözə bilir, çətin anları olur, həyatın yolu keçmə-keçlidir. Bu yolları hamı keçməlidir. O yolda dözmək də lazımdır, bəzən səbr etmək də lazımdır. Əgər valideyn onu evladına deməyibsə, o mütləq deyir ki, yox, mən bugün bu paltardan geyinməliyəm, mən bugün cibimdə, məsələn, çox pul olmalıdır. Yəni, öz evladını düzgün yola istiqamətləndirməlidir. Mənə elə gəlir ki, bu hamısı ailənin təməlindən başlayır. Əgər
Bəli. Bəli. Ailədə sağlam münasibət varsa, böyüyün kiçiyin yeri bilinirsə, eyni zamanda oğul, qız əgər valideyni eşidirsə, müsbət mənada, bunun gələcəyi hökmən yaxşı olmalıdır. Təşəkkür edirik. Mən belə deyək də, bu Azərbaycanda ümumiyyətlə bəzən məktəblərdə son vaxtı daha tez işlənilir ki, məktəblərdə ailədə zorakılığa qarşı təbliğat işi necə qurulur? Və digər bir tərəfdən, uşağın tərbiyəsi məsələsində biz əvvəlki verilişlərimizdə də toxunduq. Yəni, məktəbə qədər, məktəbə çatana qədər uşaq tərbiyəni ailədən götürür. Ailədə olan. Əgər ailədə o tərbiyənin bir növrəsi düzgün qoyulmursa, məktəbdə çox böyük çətinliklər yaranır. Yəni, uşağın kamil vətəndaş kimi, kamil insan kimi formalaşmasına. Tamaşaçıların diqqətində bir şey də çatdırım ki, hansı ölkələrin, sadəcə bunun ölkələrinin təcrübəsinə baxmaq lazımdır. Hansı ölkələrdəki təhsil səviyyəsi yüksəkdir, orada zorakılıq amilləri tamamilə yox demək deyil, ancaq aşağı faizdədir. Məsələn, bu günləri təhsil səviyyəsinin aşağı olduğu ölkələrin təcrübəsinə baxanda, məsələn, Afrika ölkələrində zorakılıq həddən artıq çoxdur. Nəinki ailədə, ümumilikdə cəmiyyətdə zorakılıq baş alıb gedir. Bu, yəni, inzibati metodlarla da qarşısı alınması çox çətin bir prosesə çevrilir. Yəni, maarifləndirmənin bu dərəcədə insanların düzgün istiqamətdə tərbiyə almasının məhz bu ailə daxili, o cümlədən ümumilikdə zorakılıq hallarının aradan qaldırılmasında çox mühüm rolu var. Məsələn, Afrika ölkələrinə, belə deyək də, burada təhsil səviyyəsinin aşağı olduğuna görə hətta turist səfərləri belə qorxuludur. Mənim getmirlər çox turistlər. Hansı ölkələrə, məsələn, sərbəst şəkildə turist səfərləri olur? Yəni, orada zorakılıq halları yoxdur, qanun qayda, hər şey öz qaydasındadır. Hansı ölkədə ki, bu olmur? Yəni, orada sadəcə küsədə getdiyin yerdə sən sığortalanmamısan ki, sənə qarşı hər hansı bir zorakılıq tədbiri ola bilməz. Hətta olur, velo yürüşlər olmuşdu. Bir neçə il bundan əvvəl bəzən olur ki, böyük o yarışların, velosiped yürüşlərinin həyata keçirən iştirakçılar müəyyən bir ölkənin içərisindən keçəndə onlara qarşı ciddi zorakılıq halları, döyülmə, əzilmə, belə deyək, bu hallara yol verilir. Bununla bağlı müəyyən dərəcədə təbii ki, inzibati metodların və qanunvericiliyin təkmil formada həyata keçirilməsinin mühüm rolu olsa da, cəmiyyətin özünün həm hökumət strukturlarının, həm vətəndaş cəmiyyəti təşkilatlarının ailə məişət zorakılığının aradan qaldırılmasında və xüsusilə də bu işin təşviq və təbliğ edilməsində müstəsna rolu vardır. Sevda xanım, necə bilirsiniz, bu təbliğat və təşviqat prosesi qanunvericiliyin tələblərinə uyğun olaraq paralel aparılsa yaxşıdır, yoxsa burada daha hansı preventiv digər tədbirlər görmək olar ki, cəmiyyətdə məişət zorakılığının aradan qaldırılması, buna qarşı mübarizə metodlarından istifadə edilməsi ilə cəmiyyətin bütün üzvlərinin həmrəy olmasının bu işdə təmin eləmək mümkün olsun. Dövlət öz işini görür. Dövlət qanun normaları hazırlayır, təsdiq edir və o tətbiq olunur. Bundan başqa ictimaiyyət də hamı bir-birinə dəstək olmalıdır. İctimai qınaq məsələsi olmalıdır. Məişət zorakılığına son qoyulsun. Təhsil məsələsinin də böyük önəmi var, böyük əhəmiyyəti var. Ancaq mən deyərdim ki, adətən ailədə məişət zorakılığına yol verən insanlar həyatda özlərinə yer tutmayan insanlardır. İstəyir qadın olsun, istəyir kişi olsun. Kişi həyatda özünə yer tuta bilmir, həyat yoldaşını döyür, uşaqlarını döyür. Qadın özünü təsdiq eləyə bilməyib, özünü tanıya bilməyib. O da istər-istəməz evdə səbəbsiz qalmaqallar yaradır.
Bu, yəni, adətən belədir. Ancaq hərdən elə rast gəlir ki, təcrübədə ziyalı bir kişidir, ailə başçısıdır, yəni həyat yoldaşını mütəmadi olaraq duyur. Bu da danılmaz haldır. Yəni, demək olmaz ki, sırf yüksək təhsil almış adamlar məişət zorakılığına yol vermirlər. Elə ziyalı adamlar var ki, onlar da ailədə məişət zorakılığına yol verirlər. Və yaxud da əksinə, elə savadsız adam var ki, nümunəvi bir ailəsi var, ailədə heç bir məişət zorakılığına yol verilmir. Yəni, bu düzdür, təhsilində çox böyük rolu var, ictimaiyyətində rolu var, dövlətimizdə də, ölkəmizdə də yəni, qeyd edildiyi kimi qanun normaları, mükəmməl qanun normaları hazırlanır və tətbiq edilir. Lakin sırf insanlar özləri özlərinə nəzarət eləməlidirlər, özləri özlərini formalaşdırmalıdırlar, tərbiyələndirməlidirlər ki, ailələrdə məişət zorakılığına son qoyulsun. Təşəkkür edirik. Bir məsələ də var ki, ailə məişət zorakılığının qarşısının alınmasında qanunlarla yanaşı adət-ənənələrin də rolu var. Mən istəyərdim bu məsələyə də toxunaq. Çox vacib bir məsələdir. Danılmazdır. Yəni, adət-ənənə qanun deyil. Amma onun gücü bəzən qanundan da üstün olur. Danılmazdır. Belə baxdıqda, yəni adət-ənənələrimizə diqqət yetirdikdə, təbii ki, tarix boyu bu ənənələr dəyişibdir. Tutaq ki, 200 il bundan əvvəl Azərbaycanlı ailəsində arvad və kişi münasibətləri tamam fərqli idi, başqa cürə idi. Yəni, bugün, amma başqa cürdür, bugün fərqlidir. Adət ənənələrin, xüsusilə arxaik, qədim adət ənənələrin dəyişməsi, müasirliyin, burada bir sərhəd çərçivə görürsünüzmü? Sərhəd olmalıdırmı? Məsələn, elə baxış var ki, konservativ baxışlar var, deyirlər ki, elə keçmişdə nə tərdə ən yaxşısı o idi, belə olmalıdır. Yəni, bəzi də deyir ki, ümumiyyətlə, keçmişdən qalma qaydalar, adət-ənənələr silinməlidir, yeni formatda ailə qurulması, ailə münasibətləri tənzimlənməlidir. Əslində, belə baxanda, yəni, zorakılıq halları son vaxtda daha çox artıbdır. Sizcə hansı haqlı tərəf sayıla bilər? Yox, ümumiyyətlə, o da danılmazdır. Yəni, qeyd etdiyim kimi, yəni, milli adət-ənənə, mentalitetlərimizin olması da danılmazdır. Ancaq bizim ta qədimdən axıb gələn ailə münasibətləri zəminində çox gözəl adət-ənənələrimiz var. Bizim cavanlar, bizim gənclər, bizim nəsil, yəni, niyə o gözəl adətlərə istinad eləmir? Kişi arvadını döyər də, deyər, məişət zorakılığına istinad eləyir. Yəni, qədimdə, yaxşını götürmək lazımdır. Yaxşını götürmək lazımdır. Bir də o vaxt yəni, kişi ailəsini ac qoymurdu, kişi ailəsinə xəyanət etmirdi, kişi ailənin bütün qayğısını çəkirdi. Ola bilsin də ildə, əyyamda bir dəfə nəsə əsəbləşərdi, qadını döyərdi, hə, bizim mentalitetimizdə var, kişi arvadı döyər. Yəni, düzdür, belə hallar olub, amma ailənin qayğısına qalıb, ailənin bütün tələbatını ödüyüb, ailəyə ev qurub, ailəyə eşik qurub, uşaqlarını yetişdirib, uşaqlarını yerləşdirib. Niyə bunları saymırsınız? Elə kişi arvadını döyərdi deyib, milli adətimizdir. Yox, bu, yəni, yaxşıları götürün də, pisi niyə götürürsünüz ki? Təbii, təşəkkür edirik, çox sağ olun. Auditoriyadan fikri olan var mı? Buyurun. Deməli, 2011-ci ildir, yəni 10 il əvvəl, təxminən də bir 8 il əvvəl, 8848 boşanma qeydiyyatı alınmışdı ölkədə. Yəni, o vaxtı həyəcan təbili çalınmışdı. Bəlkə də dırnaqarası həyəcan təbili. Nə üçün? Çünki elə bir qanunlar qəbul elədilər ki, təcil olaraq bunun qarşısını almaq üçün. O qanunlar qəbul edilən bir neçə ay ərzindən sonra iki dəfə, iki qat artdı boşanmalar o qanunun verdiyi imkanlara görə. O qanun nə idi? Artıq aliment qaldırılmalıdır, iki qat qaldırılsın, məcburidir aliment və bəzi o cahil ailələr var idi ki, onlar fikirləşdi ki, qadın, bioloji ana. Fikirləşdi ki, mən iki uşağım var, çıxıram, mən qayğıma qalacaqlar, 300 manat da ayda gəlir, çox gözəl yaşamaq şərtim var, niyə də boşanmayayım? Yəni, və məsuliyyət olmadı və beləliklə təcil olaraq bu boşanmanın sayı sürətlə artdı və ən pik haddə gəldi çatdı. Hətta ki, hətta Afrika ölkələrində belə keçdik. Yəni, miqyasa baxsaq, əhali sayına görə 15 mindən çox boşanma varsa, bu faiz hesabı ilə ən böyük fəlakətdir, ən böyük bəladır. Deməli, fikirləş, nə oldu burada? Məsələni, o qanunlar, demək ki, boşluqlar var idi. Məsələn, 150 manat bir uşaq üçün nə üçün ayrıldı pul? Yəni, onun geyiminə, keciminə. Ona pul ayırmayıydı ata. Onun geyimini alıydı, onun aylıq yeməyini verirdi. Pul yox.
Uşağına ayakkabı lazım deyil, ayakkabısını aparıb versin. Qida lazım deyil bu ailə üçün. Qidasını, yağını, çayını alıb qəndini versin. Hə, o zaman artıq o pul şirin şey deyilən bir şey var. O pula meyillik artdıqca artıq boşanmaların sayı artdı. Və düşünürəm ki, indi hələ fikirləşirlər ki, ola bilsin bu alimentin qiymətini daha da artırdılar və iki qat artıq artacaq bu. Görünür ki, bu sistem düzgün deyil. Yəni, pulla cərmələmə ailənin qarşısını almadı. Yəni, mənəvi dəyərlər burada önə çəkilmədi. Pulla, maddi dəyərləri qaldırmaqla, yəni, nələrsə eləməyə can atıldı, amma olmadı. Yəni, burada bir şey deyim ki, məsələn, adi heyvanlara baxsaq, ailələr dağılmaz, onlardan ibrət götürsək. Deyək ki, bir qartalı götürək ki, öz balasını, balaca bir quşdur da, öz balasını yetişdirir, onu uçutmaq üçün dəfələrlə məşğul etdirir, həyatın amansız işlərinə hazırlayır, caynaqlarını, dimdiyini bərkidir və nəhayət göndərir həyata ki, get yaşa. Amma bizdə valideyn, bioloji valideynlər olur da, onlar bizdəkilər, neyinlər? 17-18 yaşa çatır, amma həyatın amansız sınaqlarını öyrətmir, ona təhsil vermir, ona qida tapmaq, yəni gəlir əldə etmək yollarını, imkanlarını öyrətmir və deyir, get yaşa, heç yaşa da demir. Yəni, ötürü gedir hara gəldi. Və nəticədə, yəni, fikirləşirsən ki, bugünkü gündə həmin o ata-analar, dırnaq arasılar, adi bir ev heyvanlarının öz balalarına olduğu münasibət ki var, onu belə eləmirlər. Yəni, adi pişik görürsən ki, nə qədər məşğul etdirir öz balası ilə. O ana ona ibrət baxsa ondan, götürsə ki, mən balamla eləmişəm, yox. Yox. Yəni, dediyim odur ki, istənilən bir sahədə olan bəla birbaşa təhsillə bağlıdır. Yəni, bizdə məişə zorakılığı yoxdur. Bizdə səfalət içində cahillik var. Yəni, məişə zorakılığından söhbət gedənməz. Sadəcə çətin həyat var, zülümlü bir həyat var. Onun da kökündə nə durur? Təhsil durur. Yəni, təhsilində ağır bir şeylə bariyerləri var. Məsələn, mən Azərbaycan dili müəllimi olmaq üçün mütləq ingilis dilini bilməliyəm. Yoxsa ola bilmərəm öz doğma dilimin müəllimi. Niyə? Bu qabağımı qoydu. Mən tarix müəllimi olmaq istəyirəm, amma Yunan, 6000 illik Yunan tarixini bilməsəm, tarix müəllimi olamaram. Niyə? Və bütün bu şeylər ki var, mən sadə bir bariyerlər deyirəm. O bariyerlərin sayı artdıqca, mən bu bariyerlə keçəndən sonra, mən tələbə oluram, oxumaq istəyirəm, deyə 17 yaşlı bir qızdır, oxumaq istəyir, gedir düşür Bakıya, amma yataqxana yoxdur. Bakının küçələrində başlayır, o evdə qalsın, o padvalda yaşasın, orada, burada. Hə, zorakılıq deyilən şey oradan başlayır və bu bəlalar artır. Yəni, zorakılıq yoxdur, sadəcə olaraq təhsil problemi var, cahillik var. Təşəkkür edirik, çox sağ olun. Əziz tamaşaçılar, xatırladım ki, mövzumuz məişə zorakılığının qarşısının alınması ilə bağlı müzakirədir. Yəni, zorakılığa son qoyulmalı və məişə zorakılığına qarşı mübarizə metodları təkmilləşdirilməlidir. Əslində, zorakılıq dedikdə, sadəcə təkcə fiziki zorakılıq nəzərdə tutulmur. Yəni, zorakılıq geniş aspektdə anlaşılmalıdır. Psixoloji zorakılıq var, iqtisadi zorakılıq var, cinsi istismar, cinsi zorakılıq var və s. Bu geniş aspektdədir və buna uyğun olaraq da tədricən cəmiyyəti və dövləti narahat eləyən məsələlər məhz medianın da diqqətindən yayınmır və faktiki olaraq indiki dövrümüzdə məişət zorakılığı aktual məsələlərdən birinə çevrilmişdir. Biz müzakirəmizi davam elətdirəcəyik. Bizdən ayrılmayın. Çox qısa fasilədən sonra yenə birlikdə bu mövzunu müzakirə edəcəyik. Qısa fasilədən sonra müzakirəmizi davam elətdiririk. Əziz tamaşaçılar, xatırladım ki, mövzumuz ailə məişət zorakılığına son mövzusudur. Bu mövzu məhz milli mənəvi dəyərlərimizə istinadən sağlam ailə münasibətlərinin təbliğ layihəsi çərçivəsində həyata keçirilir. Mövzu ilə bağlı istərdim ki, biz birinci mərhələdə Azərbaycanın milli qanunvericiliyinə müvafiq məsələləri nəzərdən keçirdik. İndi isə beynəlxalq qanunvericilik, yəni ailə məişət zorakılığına, qadınlara və qızlara qarşı zorakılığa
qarşı mübarizə ilə bağlı beynəlxalq qanunvericiliyə diqqət yetirək. Bununla bağlı Birləşmiş Millətlər Təşkilatının, Avropa Şurasının və bir sıra beynəlxalq qurumların müvafiq hüquqi aktları mövcuddur və qadınlara qarşı zorakılığa dair Avropa Şurasının son konvensiyalarından biri, qadınlara qarşı zorakılığın və məişət zorakılığının qarşısının alınması və onlarla mübarizə haqqında Avropa Şurasının müvafiq konvensiyası var ki, biz bugün ekspertlərimizlə birlikdə həmin konvensiyanı müzakirə edəcəyik. Bu konvensiya əslində İstanbul konvensiyası adlanır, çünki bu Türkiyənin İstanbul şəhərində Avropa Şurasının müvafiq sessiyası çərçivəsində qəbul edildiyinə görə qısa şəkildə İstanbul konvensiyası adlanır. Qadınlara qarşı zorakılığı, insan haqlarının pozulması və ayrı seçkiliyin bir forması kimi tövsif eləyir həmin konvensiya. Mən istərdim konvensiya ilə bağlı Sevdə xanıma söz verəm. Sevdə xanım, İstanbul konvensiyasının üstünlükləri, İstanbul konvensiyasının tövsiyələri ilə bağlı tamaşaçılarımıza məlumat verərdiniz. Xatırladım ki, əziz tamaşaçılar, İstanbul konvensiyası Avropa Şurasına daxil olan 47 dövlətdən 45-i tərəfindən ratifikasiya olunmuşdu. Qalan iki, yəni Rusiya və Azərbaycan hələlik bu konvensiyanı ratifikasiya etməmişdi. Və Sevdə xanımdan xahiş edərdik bu məsələdə aydınlıq gətirsin. Buyurun. Qadınlara qarşı zorakılığın, məişət zorakılığının qarşısının alınması və ona qarşı mübarizə haqqında konvensiya 2011-ci ildə İstanbulda qəbul edildiyindən İstanbul konvensiyası adı ilə məşhurdur. Avropa Şurasına üzv olan 47 ölkədən 45-i həmin İstanbul konvensiyasını imzalamışdır. İmzalamayan dövlətlər arasında Azərbaycan və Rusiya durur. Qeyd edim ki, Ermənistan Respublikası da bu konvensiyanın imzalamasına baxmayaraq hal-hazırda ratifikasiya etməmişdir və bununla bağlı ratifikasiya edilməsi ilə bağlı qalmaqallar təkcə Ermənistan Respublikasında deyil, digər dövlətlərdə də vardır. Hətta Bolqaristan onu öz konstitusiyasından uyğun belə hesab etməmişdir. Avropa Şurasının qadınlara qarşı zorakılığın, məişət zorakılığının qarşısının alınması və ona qarşı mübarizə haqqında konvensiyanın Azərbaycanda hal-hazırdək qəbul edilməməsində, yəni heç bir qorxulu bir amil yoxdur. Çünki Respublikamızda kifayət qədər qanun normaları vardır ki, bu məişət zorakılığının qadın hüquqlarının, uşaq hüquqlarının müdafiəsi haqqında normalardır. Hətta uşaqların zərərli informasiyalardan uzaq olması üçün də uşaqların zərərli informasiyaların, qadağan olunmuş informasiyalardan qorunması ilə bağlı da Respublikamızda belə bir qanun norması hazırlanmışdır. Milli fəaliyyət planı hazırlanılmışdır ki, bu plan 2020-ci ildə Respublikamızda tətbiqi nəzərdə tutulmuşdur. Bizim gec qoşulmağımızın yaxşı cəhəti də ondan ibarətdir ki, yəni bu konvensiyanın tətbiq edilmiş ölkələrin biz təcrübəsini öyrənə bilərik. Yəni bu demək deyil ki, hansı dövlətlərsə İstanbul konvensiyasına imzalamışdır, ratifikasiya etmişdir. Bu həmin dövlətlərdə problem, məişət zorakılığı problemi sondur. Xeyr, əsla. 100 konvensiyaya qoşulaq, 1000 konvensiyaya qoşulaq, insanların şüurunu dəyişmək lazımdır. Yəni, əksər dövlətlərdə, qeyd elədiyim kimi ilə qonşu Türkiyə dövlətlərində baxmayaraq ki, bu konvensiyaya qoşulmuşdur, məişət zorakılığı ilə bağlı kifayət qədər yəni, problemlər vardır. Bizim ölkəmizdə məişət zorakılığı ilə bağlı, yəni kifayət qədər qanun normaları olsa da mən hesab edirəm ki, yəni tezliklə bizim ölkəmizdə İstanbul konvensiyasına qoşulacaq və ratifikasiya ediləcəkdir. Yəni hökumət də bu yönümdə addımlar atır. Eyni zamanda qeyd edim ki, İstanbul konvensiyası müsbət cəhəti ondan ibarətdir ki, qadın və uşaq hüquqlarının müdafiəsi, onlara yardım edilməsi məqsədi ilə yəni mərkəzlərin açılması, mütəxəssislərin, sosial işçilərin hazırlanması və bu yönümdə vacib olan digər məsələlərin hazırlanmasında İstanbul konvensiyası öz təsdiqini tapmışdır.
Eyni zamanda İstanbul Konvensiyası hesab edirəm ki, qanunları gücləndirir. Qanunlardakı, yəni məişət zorakılığı ilə bağlı qanunlarda yol verilmiş boşluqları aradan qaldırır. Eyni zamanda cinayət məsuliyyətinə cəlb edir, münasibətləri formalaşdırır və dəqiqləşdirir. İstanbul Konvensiyasına qoşulmağı müsbət cəhəti, yəni ölkəmizdə də hesab edirəm ki, öz təsdiqini tapacaqdır. Və bu Respublikamızda hazırda bu yönümdə addımlar atıldığından, yəni yəqin ki, Milli Məclisin müzakirəsinə də veriləcəkdir. Hesab edirəm ki, qəbul ediləcəkdir. Çünki İstanbul Konvensiyasında elə bir yəni bənd yoxdur ki, bizim Respublikamızda yəni ona qadağa qoyulsun. Həmin konvensiyanın əsas müddəalarından yəni biri ki, qadın uşaq hüquqlarının müdafiəsidir. Bizim ölkəmizdə də kifayət qədər qadın uşaq hüquqları müdafiə olunur. Məişət zorakılığına qarşı mübarizə gedir. Yəni namus cinayətləri ilə bağlı ki, belə bir bənd vardır ki, namus cinayətlərinə bəraət verilməsin. Ancaq yəni bizim ölkəmizdə baxmayaraq ki, yəni ki, müsəlmançılıqdır. Yəni müsəlman dövlətidir. Yəni namus cinayətləri ilə bağlı, yəni qardaş bacını öldürür, ata qızını öldürür. Yəni bununla da bağlı onlar adekvat cəza almağından gedir. Yəni kifayət qədər ciddi cəza alırlar. Baxmayaraq ki, zərər çəkmiş şəxslərin hüquqi varisləri şikayətçi olmurlar. Düzdür, bu bəzən məsuliyyəti yüngülləşdirən hallar kimi nəzərdə tutulsa da, yəni namus cinayəti ilə bağlı kiminsə cəzasız qalması halları, yəni mən təcrübəmdə rast gəlməmişəm. Yəni bu ölkəmizdə də yol verilməz bir haldır ki, yəni həmin konvensiyada belə bir müddəalar var. Bununla da bizə ayrılan vaxt sona çatır. Sağ olun, sağlıqla qalın.